Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Malatya'da Azərbaycanlı tələbələrin yaşadığı binanın dağıntıları altında axtarışlar davam edir. Azxəbər.com xəbər verir ki, artıq xilas edicilər tələbələrin yaşadığı mənzilə çatıblar. Dağıntılar altından yenidən meyitlər çıxarıldıqdan sonra tələbələrin valideynləri meyitlərin həmin tələbələrə aid olub-olmadığını dəqiqləşdirmək üçün əraziyə çağırılıb. Bu barədə ASTV-nin ərazidə olan müxbiri məlumat verib. Bildirilib ki, meyitlərin Azərbaycanlı tələbələrə aid olub-olmadığı hələ də dəqiqləşdirilməyib. Bununla bağlı əlavə məlumat veriləcək. Onu da qeyd edək ki, dağıntılar altından tələbələrə aid Qurani-Kərim kitabı, Azərbaycan və Türkiyə bayraqları tapılıb.